sen bilirsen ki bizim ne kadar yani YouTube'da ne kadar musiklerimiz var, ne kadar okumalarımız var, ne kadar ifalarımız var. Hamsın Zaur Kəlbəcərli hamsın. Bax o ifaları xalqa millətə təqdim eləyib. Başqa kamera çəkənlər də var. Başqa studiyalar da var. Amma yalnız bizim əziyyətimizi Zaur çəkir. Instagramda, TV-də, hər bir yerdə Zaur qardaşımız onu Zaur, öz adından qoyur ora. Sağ ol ki, sən bizi bu cəmaata doğrudan da biraz da yaxından tanıtdırırsan. Ona görə mən sənə sağ ol deyirəm ki, valla hər kəs mənə deyir ki, biz otururuq, yəni o kompüterin qabağında sizə qulaq asırıq. Bizə qulaq asanda nəyə qulaq asırlar? Yalnız Zaurun çəkib xalqa göstərdiyin. Zaur Akifoğlu. Zaur Akifoğlu. Zaur. Gözün həmişə yaxşı görsün, qulaqların həmişə yaxşı eşitsin. Zaur, sən sağ olayınım buradan, Zaur, sağ ol. Çox sağ ol, sağ olun. O gün olsun ki, belə gözəl işlərdən, belə gözəl çəkişləri biz Kəlbəcərdə eləyək. Allahın izniylə. Amin, Allah.